Ermənistanda qarşı durma. Ermənilər Paşinyanı görsə buraxmaq istəmir. Bu barədə məlumatı moderator az erməni saytlarına istinadən yayıb. Məlumata görə erməni hökumət başçısını satqın adlandıran xeyli sakin Sunik vilayətinə girişi kəsərək Gorus şəhərinə daxil olmasının qarşısını almağa çalışır. Bölgəyə daxili qoşunların 2000-ə yaxın əməkdaşı göndərilib. Gorusdan çıxış yollarını və İrəvan Gorus yolunu bağlayan polislər sakinlər arasında qarşıdurma və əlbayaxa dava yaranıb. Səhərə yaxın son günlər erməniləri baş nazirə qarşı mübarizəyə səsləyən Gorus meri Arşan Arşanyan həbs edilərək İrəvana aparılır. Gərginlik davam edir. Son məlumata görə arzda yolda olan Paşinyan canlı yayınla sunik ermənilərinə müraciət edərək onların gözünün içinə baxaraq gün suallarına cavab verəcəyini söyləyir.